Ukraynanın nüfuzlu Ukrayna 24 telekanalı Azərbaycan Prezidenti İlham Əliyevin fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konferansı və işğaldan azad olan Ağdam və Füzuli rayonlarından xüsusi reportaj yayımlayıb. Reportajda Ali Başkomandan Prezident İlham Əliyevin Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə uğurlu hərbi əməliyyatları, Ermənistanın diversiya qrupunun törətdiyi cinayətləri, ərazilərin minalardan təmizlənməsi, məcburi köçkünlərin qaytarılması qrafiki, işğaldan azad olunan ərazilərin bərpası və yenidən qurulması barədə statları yer alıb. Років цей вал розділяв Азербайджан з Нагірним Карабахом. Зараз ми маємо можливість Ukraynalı jurnalist tamaşaçılara Ağdam şəhərinin görüntülərini təqdim edərək tarixi dini abidələrin, yaşayış binalarının ermənilər tərəfindən necə məhv edildiyini göstərir. Həmin ərazilərdə minalanmış sahələrdən başqa heç nəyin qalmadığını qeyd edir. Reportajda Ağdamdan olan məcburi köçkünlərin ermənilərin törətdiyi vəhşiliklər barədə fikirləri də yer alıb. Тієї ночі він був на посту, і я була змушена сама евакуювати дітей. Ми тікали в паніці. Репортажда хімчинен еразілерин миналардан неже темизленмеси бареде görüntülerde yer alıp. Bundan başqa Füzuli rayonunda beynəlxalq hava limanının inşası barədə məlumat verən Ukraynalı jurnalist Azərbaycan işğaldan azad olunan ərazilərində 3 aeroportun inşa ediləcəyini vurğuluyor. Şuşa və Laçına yeni magistral yolun çəkilişləri barədə məlumatlar da yer alıb.